afar ye, der afar ye, der. Su gələr afar ye, der. Dünya bir pəncərədir, hər gələn baxar ye, der baxar ye. Xoş gördük siz, istəkli tamaşaçılar. Hər bir insan Tanrının bəxş etdiyi ömür payını yaşayır. Azlığından, çoxluğundan asılı olmayaraq yaşanmış bu illər, məna və məzmunu, cəmiyyətə verdiyi dəyərləri ilə yadda qalır, xatirələrdə silinməz izlər qoyur. Haqqında söhbət açmaq istədiyimiz görkəmli sənətkar Adil İskəndarov cəmi 68 il ömür sürdü. Bu dar vaxt çərçivəsində mədəni həyatımızda, sənət dünyasında güclü rejissor, bilikli pedaqoq, istedadlı aktyor kimi nələr eləmədi. 30 ildir ki, unsuz keçən anım günləri bizi həm kədərləndirir, həm də sevindirir. Çünki təqvimin həmin səhifəsini biz çevirəndə qəribə bir qürur, iftixar hissi ilə dönüb, dünənimizə baxır, fərəhimizi gizlədə bilmirik. Sevinirik ki, Azərbaycan xalqı belə sənətkarlar yetirib. Teatr və kino tariximizdə qüdrətli sənəti ilə əbədi səhifə yazan SSR xalq artisti, dövlət mükafatı laureatı Adil İskəndarov kimi. Gəncədə dünyaya gələn Adil İskəndarov əsli kökü olan tanınmış bəy nəslindəndir. Həmin illərin təfərrüatı doğmalarının xatirələrində. Gəncə şəhərindən adam nə olubdur? 1910-cu ildə, mayın 5-də. Bunlar bəy nəsil olubdur. İrza bəyin oğlu olubdur. İskəndər bəyin nəvəsi olub, Rəhim bəyin nəvəsi olub. Belə bir nəsildir. Yolda anası da Ayna xanım. Möhsün bəyin qızı olubdur. Özündən deməli 15 yaş böyük olubdur anası. Ailədə də mən sizə deyim, bu anasına qarşı həddindən artıq o qədər sevərdi ki, o da bəy qızı idi, bir də tək qızı idi. Yəni Möhsün bəyin bir dənə qızı olubdur. Onu da Rəbay o vaxtı qaçırtma modu idi də. Qaçırdı, gətirib ailə qurubdur, ondan ədəl olubdur. Birinci əmim olubdur, sonra qardaşlar, 4 qardaş olublar bunlar. 6 yaşından atasını itiribdi. Bu bəy nəsili deyəndə çoxları ilə indi də bəzilərinə bəy deyirlər. Amma bunlar əsl köklü bəy olubdur. Bir 5 dənə bəy kökü mən yaxşı tanıyıram. Yəni deyilənlərdən, nənəmin dediyindən, qocaların, yaşlıların dediyindən bunların hamısını mən bilirəm kimlərdir. Rəhim bəydən tutmuş, İskəndər bəydən tutmuş, Rıza bəydən tutmuş. Bunların Gəncə ətrafında, nəcər Bakının ətrafında kətlər var. Bunlar hamısı Gəncəyə baxırdı. Deməli, Vəkidir, Ağası Bəylidir, İskəndər Bəylidir, bunlar hamısı İrza bəyin kəndləri olubdur. Yəni, babasının, dədəsinin. Təsə Sovet hökuməti qurulandan sonra, 18-ci ildən sonra, təbii ki, bunlar hamısı əllərdən alındı və bizim əsl familimiz İskəndərov yox, İskəndər Bəyliyik. Elə kənd də var İskəndər Bəyli, durur həmən kənd. Orada məktəbdə hamını ov, yev, belə familiyələrə keçirdirdilər deyən, bu da İskəndarov götürür, İskəndər bəyli qoymurdular. Əmim, deməli, iki növrəli məktəbdə, ora ən görkəmli məktəb sayılırdı o vaxtı. Fikrət Əmirovdur, bütün dahi Gəncədə böyüyən adamlar, hamısı o məktəbi qutarıblar.
Əmim də o məktəbi qutarıbdır. Atam da, əmlərim də, hamısı oranı qutarıblar. Hamısı da əla qutarıblar məktəbi. Və uşaq vaxtından dompiyoner açılır 20-ci ildən sonra. Bu da olur 8-10 yaşı, 11 yaşı belə. Bu dram dərnəyə daxil olur orada. Və o, bayaq deyilən kimi, elə orada da lideriyə əl alır. 13-14 yaşında bu tamaşa qoyur. Yəni, elə tamaşa ki, böyüklə qaçaq kərəmi. Papamı da cəlb edir atamı, kiçik qardaşlarını, yəni əmiş uşaqlarınız adı, cəlb edir bir tamaşıya. Bir də deyir, nənəm danışır, bir də gördük ki, evdən, sandıqdan atasının çerkeskasıdır, papağıdır, nə bilim, xançalıdır, yoxdur. Belbağıdır, hamısını, sən demə deyir, Ədil aparıb dompiyenirə. Tamaşa qururlar. Və onda da qonu-qonşular, yəni, oradakı adamlar, o bəy nəsindən olanlar nənəmə şikayət edirlər ki, Ədil orada nətər deyirlər, o bir qabaq söz deyirlər, mütriflik edirlər. İzə bəyin oğlu gör, harada gedib dompiyenirdə tamaşa qoyur cəmaat içində. Və belə-belə 26-27-ci illərdə 16-17 yaşında gəncin həmən tamaşıya deməli, premiera deyək də, baxışına İştirak edirlər Cəfər Cabarlı da və s. deməli, görkəlim adamlar, Gəncədə olurlar. Öz fəaliyyətlərə baxırlarmış. Buna da baxırlar. Və Ədili orada o qədər bəyənirlər kəmmi, Cəfər Cabarlı. Tez orada təkidlə məcbur edirlər ki, bu mütləq Bakıya gəlməlidir. Teatr texnikumuna girməlidir. Onda texnikum, teatr texnikumu ən güclü sayı, çünki institut yox idi. Qutarır buranı əla, buradan da deməli, göstərişlə gedir Moskvaya. Lunaçarski adına Moskva Dövlət Teatr İncəsənəti İnstitutundakı təhsil illəri, Moskva Bədai Teatrında və Vaxtangov adına teatrda keçdiyi təcrübə Adilin rejissor kimi yetişib püxtələşməsində həllici rol oynadı. Təsadüfi deyil ki, məhz Stanislavski üsulunu Azərbaycan səhnəsinə gətirən və onu milli koloritimizlə birləşdirib milli ruhda inkişaf etdirən Adil İskəndərov olub. 1936-cı ildə institutu bitirib, zəngin bilik və təcrübə ilə Bakıya dönən 26 yaşlı gənc Adil həm pedaqoji, həm də rejissorluq fəaliyyətinə başlayır. Azərbaycan Dövlət Dram Teatrında bir-birinin ardınca tamaşaya qoyduğu Karneçkun Polad Qartal, Mirzə İbrahimovun Həyat, Sabit Rəhmanın Xoşbəxtlər, Səməd Vurğunun Vaqif, Fərhad Vəşirin, İlyas Əfəndiyevin Bahar Suları, Şekspirin Otello, Ənvər Məmmədxanlının Şərqin Səhəri teatr tariximizin ən şərəfli səhifələri hesab edilir. Ədə! Sən nə ixtiyarla məndən icazəsiz Məşəd Sönlə Heydərqumlu kolxozdan çıxarmısan? İmumi iclasın qərarına əsasən. Mən bu saat prikaz verib İmumi iclasın qərarını atmayın çəliyərəm. Bacarırsan elə, ümərinə baxaq. Hələ, mən sənə əmr edirəm bu saat onları kolxoza qaytarasan. Mən sənə əmr edirəm bu saat o prikazı atmayın çəliyərəm. Mən belə əmrə əməl edə bilmərəm. Qərarı mən çıxarmamışam ki, mən də pozum. Hələ, sən kimsən? Sən mənimlə bacarmazsan. Sən kimsən? Nə sən kimsən, sən kimsən deyə bağırırsan. Mən kolxoz sədriyəm. Onları kolxozdan çıxartmaq lazımdır, mən də etmişəm. Ədil İskəndərov deyəndə mənim xatirimdə mərtəbə-mərtəbə Azərbaycan teatrı və kinosu ilə bağlı çox həyəcanlı, sevincli, xoşbəxt günlər gəlib keçir. Ədil İskəndərovun mən Şərqin Səhəri, Namus, Xanlar, Vaqif, Fərhad Şirin, Həyat, Türkiyədə, İliş Buxtası kimi tamaşalarında Cavanşir, müxtəlif böyüklü, kiçikli rollar oynamışam və həməşə də onun nəhəng, emosional, monumental düşüncəsinə heyran qalmışam. Azərbaycan teatr tarixi salnaməsinə qızıl hərflərlə yazılmış sənətkar olan dahi görkəmli rejissorumuz, gözəl sənətkarımız Adil İskəndərov haqqında söz demək sözsüz ki, mənim onun bir tələbəsi olduğum üçün həm asandır, həm çətin, həm şərəflidir, həm məsuliyyətlidir. Çünki biz Adil müəllimə
tələbəlik illərində nəhəng bir dahi şəxsiyyətə baxan kimi baxırdıq və onun hər bir kəlməsini, hər bir sözünü, hər cümləsini ürəyimizdə, beynimizdə həkk etdirib sənət yollarında şəxsən mən bugünə kimi o tövsiyələrdən istifadə edirəm. Mən bu günləri dəvət aldığım verilişimizin adı Dünya Bir Pəncərədir. Yəqin ki, tamaşaçılar bir dünya pəncərədir, hər gələn baxar gedər. Amma elə adamlar var ki, baxır, getmir. Onun əksi daima qalır orada. Həmin şəxslərdən biri də mənim müəllimim, mən deyərdim mənəvi atam Adil İskəndərovdur. 62-ci ildə ilk dəfə İncəsənət o vaxt ki, teatr institutuna qəbul olanda mən o dahi şəxsiyyəti ilk dəfə gördüm və o gündən də bizim ünsiyyətimiz belə başladı. Azərbaycan dram teatrının dirçəlməsində, yüksəlişində, milli teatr ənənələrinin qorunmasında Adil İskəndərovun çox böyük xidmətləri var. Adil müəllim işdə son dərəcə dəqiq və tələbkar olduğundan, teatrın bədii rəhbəri və direktoru olduğu dövrdə burada ciddi nizam-intizam yaratmışdı. Kollektivdə xadimələrdən tutmuş xalq artistlərinə dək hamı onun tələblərinə əməl edirdi. O, milli köklərə bağlı rejissör idi. Klassik və müasir Azərbaycan dramaturgiyasının ən gözəl nümunələrini ruh yüksəkliyi və tükənməz enerji ilə səhnəyə qoyurdu. Oğlan! Nədir? Nədir? Dur! Elxan! Zavallı qardaşım! Sən yiğit! Sənin bu halın mənə acıdır! Heç olmazsa mənə acın! Gəl doğru yola! Baxın, mən veriləcək cəzanı gözləyirəm. Elxan, sən Solmazı çox sevdin. Mən onu sənə qaytarıram. Qarşımda iki yol var. Ya sevdiğin Solmaz, yaxud bayrağın altından görünən ölüm, çurum. Dar ağacı, intihar. Benim için Solmaz, yarpaklarına kan çilenmiş bir çiçeğden başka bir şey değildir. Şimdi artık benim gözlerimde yeni bir alem, yeni bir dünya reksedir. Bu geniş sevgiler dünyasının yolu ise bu kırık bayrağın altındaki açlılıktan Mən bunu intihab edirəm. Adil İskəndərov gözəl pedaqoq idi. Ömrünün sonuna dək düz 41 il Azərbaycan Dövlət İncəsənət İnstitutunun professoru kimi səyini, bacarığını, istedadlı rejissor və aktyorların yetişməsinə sərf etmişdi. Onun ölməz və sönməz sənətinin zərrələri tələbələrinin yaradıcı əməyində təcəssümünü tapır. Mənim ən böyük fəxrim ondan ibarətdir ki, haradasa həmişə fəxrlə deyim ki, mən Adil İskəndərovun tələbəsiyəm. Yəni, bizim kurs Adil İskəndərovun son kursuydu. Yəni, son beşik kursu biz. Bizdən əvvəl çox böyük sənətkarlar onun kursunu qutarırlar. Yəni, belə sayanda, yəni biz son beşik biz kurs olaraq, bizdən irəli kursları adam yadına salanda, adam tükləri biz-bizdir ki, nə boyda nəhənglər qutarırlar onun kursunu və üstə gəl, birbaşa onun institutda, teatr texnikumunda dərs demədiyi, amma teatra gətirib yetişdirdiyi və belə nəzərə alanda belə çıxır ki, elə 30-cu illərdən sonra kim gəlibsə teatr, nə böyük nəhənglər gəlibsə, hamısı Adil İskəndərovun tələbələri. Adil İskəndərovun tələbəsi olmaq sadəcə bu indi aktyor işləyən insanlar üçün çox üçün artıq ilkin pasport və qarantdır. Yəni o elə bir hansısa firmanın bir işarəsi olur ki, o firmanı onunla tanıyırlar və Adil İskəndərov sözünü deyəndə o zaman aha, vəssalam. Artıq sənə ciddi yanaşırlar, ciddi münasibət bəsləyirlər. 4 il institutu oxudur və bu 4 il ərzində 5 tamaşanın quruluşunu Adil İskəndərov vermişdi. Onlardan deməli Lermontovun iki qardaş tamaşasında baş rolda, deməli mən Vera rolunda çıxış eləyirdim. Nazim Hikmətin Qəribə Adam tamaşasında Nazim Hikmətin yaradıcılığını çox sevirdi Adil müəllim və onun deməli Qəribə Adam tamaşasında Nihal rolunda baş rolda çıxış eləyirdim. Sonra Xoşbaxtlar, Sabit Rəhmanın komediyalarını çox sevirdi Adil İskəndərov.
Xoşbaxtlarda deməli mən inci rolunda çıxış eləyirdim. Sonra institutu bitirdikdən sonra Adil İskəndərov Azərbaycan televiziyasında Nazim Hikmətin bayramının ilk günü tamaşasının iki seriyasını canlı olaraq teatr tamaşası kimi hazırladı. Orada da mən baş rolda çıxış eləyirdim və biz iki gecə sərasər bu gecə birinci seriyanı ifa elədik, sabahki gün ikinci seriyada çıxış elədik və çox böyük uğur qazandı bu tamaşa. Və o tamaşaçıların xahişi ilə bir neçə aydan sonra biz həmin tamaşanı təkrar göstərdik Azərbaycan televiziyası ilə. Bilirsiniz ki, ana televiziyamız onda tək idi və orada çox gözəl verilişlər də gedirdi və orada çıxış eləmək ən əsas, deməli, yaradıcılığımızda və aktyorları tanıtmaqda, rejissorları, sənətkarları tanıtmaqda çox mühüm bir rol oynadı. Teatrda çıxış elədiyimiz kimi gəlib televiziyadan, o studiyadan deməli öz çıxışımızı eləyirdik kameralar qarşısında və o canlı yayımla tamaşaçılara çatdırılırdı. Nə yaxşı ki, sonra video yazılar tapıldı. Çünki biz indi mən danışıram, biz o tamaşalardan parçalar göstərə bilmirik. Çox təəssüflər olsun. Adil İskəndərov teatrda öz yolu, öz üslubu olan çox güclü, istedadlı aktyor ansamblı yaratmışdı. Təsadüf deyil ki, sənətçivərlər bu teatrı iftiharla İskəndərov teatrı adlandırırdılar. Bugün biz Karifey Sənətkarlar Cərgəsində adlarını çəkdiyimiz Hökümə Qurbanova, Ələsgər Ələkbərov, Leyla Bədirbəyli, Nəcibə Məlikova, Məhluqə Sadıqova, Ətayə Əliyeva, Həsənağa Salayev, Məlik Dadaşov, Mirvari Novruzova məhz Adil İskəndərov teatrının yetirmələridir. Больше всего я хотела бы сказать о нём как о личности. Ну вот эта личность его, она меня, например, очень всегда заставляет как бы задуматься, вот какие истоки, как произошло вот, что вот этот человек вот такая сильная, такая интересная личность. Театром должна руководить личность. Личность прежде всего, и это очень-очень правильно. Потому что вот до сих пор, например, вот я слышу, например, там, что, например, какие-то проблемы в театре, там что-то не удается, зритель не так посещает, как хотелось бы. Во времена Искендерова это был театр номер один, посещаемый. Там очереди были в кассу и так далее. И, ну, потому что мне кажется, что были очень хорошие постановки, был очень хороший ансамбль актеров. Вот эта плеяда актеров, которая уже, в общем-то, вся ушла из жизни, но которая была создана, в общем-то, папой. Я не буду перечислять все эти имена, но они общеизвестны. Герабий Ли, там, Хекмет Гурбанова, Алискер Алиперов, ну и так далее, так далее. В общем, театр – это организм, живой организм, так и есть на самом деле. Он живой организм, и это ансамбль, где актеров, где никто не должен фальшивить. Если кто-то фальшивит, то никакой сильный такой выдающийся актер – он не спасет положение, потому что будет просвечиваться как-то фальшь. Что можно, например, в фильме, кинофильме, например, что-то смонтировать, что-то убрать. Ну и не так будет заметно. В театре это очень заметно. 30-cu illərin nadir kadrları. Filarmoniyanın yay konsert salonunda 5-ci Respublika Xalq Yaradıcılığı Olimpiadası keçirilir. Münsiflər heyətində Azərbaycanın görkəmli simaları, bəstəkar Üzeyir Hacıbəyev, müğənni Şövkət Məmmədova, rejissor Adil İskəndərov. Kadrda gördüyünüz bu yeniyetmə oğlan isə Ağdaş rayonundan gəlib. İndi hamımızın yaxşı tanıdığı məşhur kəman ustası xalq artisti Habil Əliyevdir. Amma 1933-cü ildə keçirilən bu olimpiadada o həvəskar rəqqas kimi istedadını nümayiş etdirir. Thank you.
o insanlara, xüsusilə sənət adamlarına elə böyük bir qayğı və məhəbbət bəsləyirdi ki, bəzən onun səhnədə aktyorlarla çox amansız davranması, çox belə həddən artıq tələbkar davranması ilə onun göstərdiyi qayğıları yan-yana qoyanda hamımız məhəttəl qalırdıq. Bu necə olurdu? Bu, orada nə təhər adamdır, burada necədir? Mənim yadıma gəlir ki, Mehdi Məmmədovun Gəncədən Bakıya dram teatrına gəlməsi və 12-ci gecə əsərini Shakespeare-in hazırlaması Ədil İskəndərovun təşəbbüsü ilə oldu. Onu bilirəm ki, Tofiq Kazımovun bizim görkəmli novator rejissorumuzun, Gənc Tamaşaçılar Teatrının baş rejissoruydu. Oradan dram teatrına köçməsi Ədil İskəndərovun təşəbbüsü ilə bağlıdır. Mənim yadımdadır ki, Mehdi müəllim də, Tofiq müəllim də Ədil İskəndərovla prinsip etibarilə başqa cür düşünmələrinə baxmayaraq həməşə dost idilər və həməşə də aktyorların, teatrın, tamaşaların gözəl çıxmasının qayğısına qalırdılar. Mehdi Məmmədovun Dəli Yığıncaq tamaşasının ictimai baxışı idi. Gəldi orada da insafən çox böyük hörmətlə qarşıladılar. Məsələn, mərhum Tofiq Kazımov, yəni dəyərin bilirdi Adil İskəndərovun o da. Düşdü, tamam aşağı gəldi, tamam eşitmişdi, gəlir, düşdü, qarşıladı. Gəldi, oturdu, sonra çıxandan sonra da o cür də hörmətlə, böyük hörmətlə ötürdü. Tamaşaya baxdı, biz hamımız məhtəl qaldıq, niyə baxdı? Amma Mehdi müəllim özü xəstə idi, gəlməmişdi ictimai baxışa. Sabahsı gün institutun həyətində biraz kursun tələbələri fasilə vaxtı yığışmışdıq. Orada hovuz vardı, Adil müəllim də oturmuşdu orada, danışırdı. Biz təbii kurs tamaşasında tamaşanı müzakirə elədik. Sonra çıxanda bir də gördük, dedilər ki, Mehdi müəllim gəlir. Mehdi müəllim gəlir deyəndə Adil müəllim də hovuzun qırağında oturmuşdu. Dedi, eləmi, gəlirmi qadı? Əlim bilə, baxın, ha. Dayanın, biz böyük sənətkarla görüşək. Durdu ayağa və getdi ona tərəf. Əlin uzadıb qabaqda, özdə bir, ah, yoldaş Mehdi. Təbrik eləyirəm, belə də əlini uzatdı və Mehdi müəllim də gülümsəyə-gülümsəyə o da əlini uzatdı, ona tərəf gəldi. Və orada mən bir şey müşahidə elədim ki, bunlar ikisi də nə boyda insan olduqlarını sanki bilirlər. Və onlar bilirdilər ki, bütün diqqət bu dəqiqə, bütün insanın diqqəti onlardadır. Və onlar bir-birinə necə böyük hörmətlə yanaşdılar, necə böyük bir-birini qaldıra-qaldıra, necə bir-birinə, sanki, yəni bizim təsəvvürümüzdə belədir ki, iki dahi nəhəng görüşürdü, magikan. Yəni bu adamlar doğrudan belə idilər. Yəni, bunlar niyə deyirəm? Bəzən deyirlər ki, bizim sənətdə əvəz olunmaz adamlar yoxdur. Çox sahələrdə deyirlər, əvəz olunmaz adam yoxdur. Amma mən indi müəyyən yaş dövrünə gəlib çıxmışam, müəyyən teatrda, kinoda bəzi işlər görmüşəm. Fikirləşirəm ki, valla var, əvəz olunmaz adamlar yoxdur, deməyin. Varsa, elə şey, varsa əvəz olunası adamlar, məsələn, mənim təsəvvür eləmirəm, Adil İskəndərovu bu günə kimi niyə əvəz eləyən yoxdur? Mehdi Məmmədovu bu günə kimi niyə əvəz eləyən yoxdur? Ya Tofiq Kazımovu niyə əvəz eləyən yoxdur? Ya, çünki bu adamlar hərəsi teatrın müəyyən dövründə mərhələ yaradılar, ya kinoda mərhələ yaradılar, mərhələ yaratmış sənətkarıdırlardı. Çox həssas, diqqətli və qərarında obyektiv adam idi Adil İskəndərov. O, rejissor işində düzgün rol bölgüsünə böyük əhəmiyyət verirdi. Rolları aktyorların təbiətinə, qabiliyyətinə uyğun böyük dəqiqliklə müəyyənləşdirirdi. Bu bir faktdır ki, teatr mühitində olan bəzi bədxahlar yaradıcılıq prosesində ədavət salaraq iki qüdrətli sənətkar, aktyor Ələsgər Ələkbərovla rejissor Adil İskəndərovun şəxsi münasibətlərində böyük soyuqluq yaratmışdılar. Uzun illər küsülü qalsalar da, bu xoşagəlməz əhval-ruhiyyə xoşbəxtlikdən teatrdakı iş prosesinə sirayət etmədi. Məhz Otello və Vaqif kimi dillər əzbəri olan monumental səhnə əsərlərini hazırlayarkən, Adil İskəndərov baş qəhrəmanın seçimində Ələsgər Ələkbərovdan başqa aktyor görmürdü. Bu kiçik ştrix Adil İskəndərovun əsl sənətə və sənətkara verdiyi dəyərə, həm insan, həm də sənətkar kimi kiçik hisslərdən çox-çox yüksəkdə durduğuna gözəl bir nümunədir. Adil İskəndərovun həyatı keşməkeşli olub. Çünki bilirsiniz ki, dahi insanlara əli çatmayan insanların, onların ya talantına, ya xarakterinə və yaxud qalxdığı yüksəkliyi gözü götürməyənlər də olurdu. Bir arada Mircəfər Bağırovun ən bərk gedən vaxtlarında, ən qan-qan deyən vaxtlarında, ən qəddar vaxtlarında Mircəfər Bağırova onun haqqında şikayət yazılmış və Mircəfər Bağırov Azərbaycan teatrının məsələsinə baxmaq üçün
Azərbaycan az drama deyirdilər o dövrdə, Azərbaycan teatrına gəlir. Və hamı gözləyirdi ki, Ədil İskəndərovu həmin iclasdan sonra yəqin ki, qara maşına mindirib aparacaqlar. İclas qutarandan sonra Mircəfər Bağırov Ədil İskəndərova maşın bağışladı. Yəni, o dövrdə şəxsi maşınlar, yəni idarə maşınları bir neçə nazirdə vardı. Onlardan biri də Ədil İskəndərov oldu. Burada həmin adamların istəyi puça çıxdı. Yəni, daşa dəydilər. Çünki Ədil İskəndərov daş yox, böyük bir qaya idi. O qayadan həmin külək heç nə qopura bilmədi. 1938-ci il, Moskva. Azərbaycan ədəbiyyatı və incisənət 10 günlüyü. Mədəniyyətimizin müxtəlif sahələrini təmsil edən, Azərbaycanımızın qüruru olan görkəmli sənət adamları sırasında rejissor Adil İskəndərov da var. Xalq şairi Səməd Vurğunun Vaqif dramı onun quruluşunda paytaxt tamaşaçılarını heyrətdə qoydu. Baş əzmədiniz. Əymədim, bəli. Əyilməz vicdanın böyük heykəli. Yenə göylərdədir şair xiyalin. Əzəldən hüdudu yoxdur kəmalın. Çox gözəl, çox gözəl. İnan ki, mən sizin ruhunuzu sevdim rəydən. Bu dövlət, bu cəlal, bu şanlı saray. Söylərim, saltı yoldur o ay. Sizə tapşırsın bugündən gələk. Ancaq bir şərtim var. Buyurun, görək. Gələk, fars dilində yazsın sənətkar. Farsın xeyyamı var. Bir dostu var, nə çoxdur onlarda böyük sənətkar. Bizim bu dağların oğluyam mən də, az-az uydururam yeri gələndə. Ayağı çarıqlı kiçik bir ölkə, böyük bir dostlar yarattı bəlkə. Dayan, bu bağçanın hər bir tağı üstündə min çiçək min gül pirmiş. Sizin güldüyünüz çoban torpağı nizamiler, izuliler getirmiş. Vaqif tamaşası 1500 dəfə onun quruluşunda Azərbaycan Milli Dram Teatrında getdi. Ayrı-ayrı nəsillər dəyişdi. O tamaşaya rejissorlar Adil İskəndərovun quruluşunda aktyorlara mizanlar öyrətdilər. Amma Adil İskəndərovun quruluşunda getdi bu tamaşalar. Biz institutda həmişə sual verərdik. Ədil müəllim, çünki onun arzusu idi Vaqif tamaşasını kinoya çəksin. Soruşurduq ki, Ədil müəllim, Vaqif rolünə kimi çəkəcəksiniz? Qeyd, qadam, onu sözlədi, əlbəttə Ələsgər Ələkbərov. Biz hamımız sub otururduq, çünki bilirdik ki, o iki dahi sənətkar bir-birinlə danışmırlar. Yəni, el dilinə desək küsülüdülər, amma o bilirdi, özü sonra baxıb qayıdır, qadam, o dahi aktyordu. Və Ələsgər Ələkbərov dünyasını dəyişəndə biz institutdan çıxdıq, hamımız birlikdə Hüsaciyev küçəsi ilə gəlib teatra çatanda altdan göz qoyurduq ki, Ədil müəllim artıq teatra ayaq açır, gedəcək. Oradan çıxmışdı, ayaq qoymurdu o teatra, çünki oradan onu artıq uzaqlaşdırmışlar. Ədil müəllim gəldi, 9 nömrəli poçtun yanında dayandı. Dayandı deyəndə o dahi boylu, buxunlu bir kişi şlyapası başında deyəndə, qadam, siz gedin, mən buradan baxıram. Və gördüyü Ədil müəllim ağlayır. Ağlamağı da, bu bəlkə söz biraz tam tapa bilmirəm, gözəlidir mi deyim, ağlamağı da kişi ağlamağı idi. Hönkürmürdü, amma onun üzünə baxan insan kövrəlirdi. Çünki o dururdu və gözündən yaş axırdı ki, heyf Azərbaycan teatrına. Bu istedadlı rejissor Səməd Vurğun poeziyasının vurğunu kimi müxtəlif illərdə səhnələşdirdiyi Xanlar, Fərhad və Şirin pyesləri ilə teatr tariximizdə silinməz izlər qoydu. Məhz Fərhad və Şirin tamaşasına görə Adil İskəndərov 1948-ci ildə dövlət mükafatına layiq görüldü. Yazılsın adına min zəfər səsi, adınla fəxr etsin, odlar öfkəsi. Əlvida! Gecəniz xeyrə qalsın. Get, hünər bayrağın göyə ucalsın. Очень любил людей искусства и очень ценил людей искусства и творческих людей.
Никогда никакие, вот сейчас очень увлекаются вот этими галмагалами там. Никогда, никогда мы не слышали слова, чтобы папа в семье обсуждал чью-то личную жизнь. Это вообще было исключено, это был нонсенс. Очень любил свой народ, очень любил свою землю. И благодаря его любви мы тоже любили. Вот он рассказывал нам о природе, рассказывал о Гёгёле, красоте Гёгёля. Кстати, мы ездили туда, на Гёгёль. Рассказывал о живописных местах Линкарани. Bizim bir aktyorumuz danışırdı ki, pulumuz yox idi, 5-ci, 6-cı gündü kassa bağlanır və biz getdik ki, bəs pul alaq, dedilər, yox, kassa bağlanır. Ona görə kimsə ürək elədi, getdi, Adil müəllim təsadüfən gördü, dedi, nə məsələdir, dedi, bəs belə pullarımız yoxdur, 1 manat pulumuz var hərəmizində, sabah da 6-lı bazar, ondan sonra da alamayacaq. Çağırdı bu xaldırı, artıq kassa, bank bağlanmışdı, neydi, mümkün deyildi. Mümkün deyildi, Adil müəllim dirəşdi ki, uşaqların pulunu tapın, verin, haradan gətirirsiniz, gətirin, verin. Birdən qayıtdı ki, bəlkə sabah. Dedilər, yox, sabah 6 bazarda olmayacaq. Sonra dedi, yox, bugün tapın gətirin. Tapın gətirin deyəndə, Adil müəllim deyir, orada qəribə bir söz dedi. Dedi ki, bax, eşitdin uşaq deyir ki, 1 manat pulun var. Əgər aktyor deyirsə ki, 1 manat pulun var, deməli, pulu yoxdur. Əgər deyirsə ki, pulum yoxdur, deməli, daha qohumlarında da yoxdur almağa. Yəni, bu Adil müəllim, yəni, belə həssasdır, həssas. İnsan kimi o qədər həssas insan idi, yəni, hər şeyi ölçü biçirdi. Böyük dramaturgumuz Hüseyin Cavidin Milli Teatra tarixi qaydışı məhz Adil İskəndarovun adı ilə bağlıdır. 1956-cı ildə yüksək səviyyədə hazırlanan Şeyx Sənan pyesi 20 illik uzun fasilədən sonra Hüseyin Cavidin unudulmaz xatirəsinə böyük ehtiramın ifadəsi həm də Adil İskəndarov sənətinin əzəmətinin nümayişi oldu. Uzaqlaşdım günümdən sevgilimdən Ayrı düştüm vətənimdən, elimdən Həb sızlarayayım, bir şey gəlməyəz əlimdən Yar yar deyib, gecə gündüz sağlarım Adil müəllimin adı gələndə, indi də olsun kabinetdə, görüşdə, çəkiliş meydançasında Əgər əlim cibimdədirsə, əlimi cibimdən çıxartmalıyam. Kimlənsə çox açıq-saçıq danışıramsa, özümü yığışdırmalıyam. Mən bu sözləri ona görə deyirəm ki, bunu mənə tamaşaçılar ki, qulaq asır, onların əksəriyyəti onunla ünsiyyətdə olanlar bilirlər ki, o da şəxsiyyəti görən adam mütləq və mütləq özünü yığışdırmalıydı. Yadımdadır, bir dəfə qurultaya getmişdik Moskvaya, kinematografistlərin qurultayına, Rusiya qəsnisəsi var idi. Ora SSR-in hər yerindən çoxlu adamlar gələrdi. Biz dəhlizlə gedəndə tanımayan insanlar Adil İskəndarova salam verirdilər Adil müəllimə. Orada olan o abqom katibləri, orada olan başqa sahənin adamları, bilirsiniz, başqa millətlərdən olan adamlar Adil İskəndarovun o daxilində olan şəxsiyyət onun xarici görkəminə də təzəhür eləyirdi, əks olunurdu deyə. Ona salam verirdilər. Bilirsiniz necə salam? Başla belə yol göstərirdilər. 1959-cu ildə Moskvada keçirilən 2-ci Azərbaycan Ədəbiyyatı və İncəsənəti 10 günlüyündə sənətsevərlərin iftixarla adlandırdığı İskəndarov teatrı yüksək səviyyəli tamaşaları ilə bir daha özünün əzəmətini təsdiqlədi. Sənin məndən üç çevirdiyini bilərsə, bütün iplərini ürəkimin tellərindən də olsa, Açıb bıraxar və deyərdim uç, Hər yana istəyirsənsə uç, pərvaz et. Əlim nə qədər hərarətli və yaşdır. Mən qaktir üçün adam göndərmiş. Gəlib səninlə danış. Bugün mən bərk zükam olmuşam. Gəs mallı mənə ver görüm. Al. Adil İskəndarov ilə həmin il incəsənətimizin inkişafındakı xidmətlərinə görə ikinci dəfə SSR dövlət mükafatına layiq görülür və ona SSR xalq artisti fəxri adı verilir. Teatrı bütün varlığı ilə sevən, səhnə ilə nəfəs alan,
Ömrünün ən gözəl enerjini, məhsuldar illərini teatr mədəniyyətimizin çiçəkləməsinə sərf edən Adil İskəndərov, talihin amansız, gözlənilməz gərdişi ilə sevimli işindən, teatrdan uzaqlaşmalı olur. Qeyri peşəkar, mədəniyyətə yabancı, sənətdən uzaq bəzi dövlət məmurlarının haqsız tənələrini, yersiz təzyiqlərini şəxsiyyətinə sığışdırmır. Yüksək əhval ruhiyyə ilə başladığı yaradıcılıq işlərini yarımçıq qoyub, könülsüz ərizə yazır və teatrdan gedir. 30 il inkişafa doğru apardığı, rəhbərlik elədiyi bir teatrda ki, o sənətkarlar məhz Adil İskəndərovun rəhbərliyi altında inkişaf elədilər, yüksək fəxrə adlar aldılar, gözəl rollar, surətlər yaratdılar. Onlar bu böyük sənətkarın üzünə durub, onu teatrdan kənarlaşdırdılar. Rejissor olmasa, gözəl aktyoru idarə eləyən, ona rol tapşıran, o rolun üzərində çalışmaq bacarmayan rejissorlar olduqda, aktyor nə qədər böyük istedad olursa olsun, əgər özü də çalışmağı bacarmırsa, o məhv olur. Bunu artıq təcrübə sübut elədi ki, Adil İskəndərovun Milli Dram Teatrından gedişindən sonra bir çox sənətkarlar öz yerində saymağa başladılar. O, özünə qarşı çox tələbkar idi. Yaşının bu kamillik çağında da öyrənməkdən usanmırdı. Üst tutduğu yeni sahədə, kino sənətində səriştəsi az olduğundan, peşəkarlığını artırmaq, kinonun incəliklərini mənimsəmək üçün öz təşəbbüsü ilə Moskvaya, Musfilm kino studiyasına gəlir. 10 ay çox tanınmış kino rejissorları Romun və Çuxrayın yaradıcılıq emalatxanalarında çalışır. Qazandığı zəngin təcrübə onun gələcək kino uğurlarına zəmin yaradır. Bakıya dönən Adil İskəndərov tezliklə quruluşçu rejissor kimi Əhməd Hardadır bədii filmini çəkir. Qorxuram toydan sonra aralarında dünya müharibəsi başlayan. Heç fikir eləmə. Bir uşaqları olan kimi ikisi də ağ bayrağı qaldıracaqlar. Əvəmiz olacaq, ayar var. Başa düşürsən mi? Əvəmiz, oğlan. Yox, qız. Oğlan. Qız. Oğlan. Ay gülüm, ay gülüm, ay gülüm sən, dünyada bir dənə, bir dənə sən. Gəl mənim gözümün qarası, oğlumun oğlan balası. Qız, babanın, nənənin nəvəsi, bübülübü, güldənə sirlidir nəfəsi, bübülübü, qurbanım mən bunun boyuna. Qoy ilə yığısın toyuna, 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 hey! Səni görüm, xoşbaxt olasan, oğul! Ölmədi yoğul, axır ki, bu günü də gördü. Mənim də maşından düşmürdüm, o qadını, Nərgiz xalanı maşın qabağına çıxır, saxlayıram, düşürəm. Bir dəfə, iki də mən əsəbləşə bilmirdim. Cavan oğlanıdım, ətrafdan baxırdılar. Gülmək məni tuturdu, yəqin ki, bir qurur hissizadır, ona lazımdır əsəb. Mən kadrda dura-dura belə baxdı mənə, qayıt ki, qadam, gələk mən səni çəkməyərdim iş bu rolə. Sən deyəsən, iş bunu yaxşı oynaya bilməyəcəksən. Dedim, mədim, mən olar bir dəhə də epizod. İçimdə hirsləndim, çıxdım, gəldim, yarım ağlanmış vəziyyətdə. Ay, xala, nə edirsən axı, məni, nə bilim, xatiyyə salmışdın, o yadımda deyil. Onu Ədil müəllim sonra gəldi. Qadam alındı, ged istirahət elə. Düşün. Hı? Nə oldu? Maşın xarab oldu. Ayrısını tapın. Ay oğul, gəl sür gedək. Bizi ləngitmə. Gəl daşı tök ətəyindən gedək. Dedim ki, gedə bilmərəm də. Mühərrik xarab olub. Ana, gəl düşək. Ayrı bir maşına minərik. Sən otur yerindən tərpənmə. Deməli, getmişsən. Onda Nərgiz xaladan incimə, özündən. Thank you.
Adil İskəndərov 1966-74-cü illərdə Azərbaycan Film Kino Studiyasının direktoru olur. Həmin bu dövrü məhz kino sənətimizin məhsuldar dövrü adlandırmaq olar. Milli kinomuzun formalaşmasında, istedadlı kino aktyor nəslinin yetişməsində ilk addımları atan da Adil İskəndərov olub. Biz elə bilirdik ki, o rejissor kimi nəhəngdir və bizi doğrudan da alıb aça bilir. Sən də bu kişinin özündə böyük aktyorluq qabiliyyəti varmış. Onu yaratdığı obrazlar bir-birinin müxtəlifliyi ilə, silsiləsi ilə, dərinliyi ilə Azərbaycan kinosunda yaranan obrazların ən yaxşılarından hesab eləmək olar. Seyfin yanından çəkilin. Nə etmək istəyirsiniz? İstəyirik yazağın buraxılması üçün bunu imzalayasınız, rica edirəm. Bəs, sonra? Sonra da idarənizi göyə soracaq. Nə üçün? Xatırladım, Gülsətan qız. Adil İskəndərovun göründüyü bütün səhnələr maraqlıdır, baxımlıdır, yadda qalandır. Çal, mənim havamı çal. Heyva gülü. Mənə elə gəlir ki, Adil İskəndərov Azərbaycan səhnəsinin, Azərbaycan kinosunun sənətinin Kərbəlayı İsmaili deyilə. Tiflisdə keçirilən Ümumitifa Kino Festivalında Kərbəlayı İsmail roluna görə Adil İskəndərov ən yaxşı kişi roluna görə xüsusi mükafata layiq görülür. Gərək sən bu işə qol qoymayaydın, Abbasqulu bəy. Bir-birimizə hörmətimiz var, duz çörək kəsmişik. Onu ayaqlamaq çox ağırdır. Mənim davam sənlə deyil, təzə hökumətləndir. Üstünüzə silahlı dəstə göndərmək istəyirdilər Kərbəlayım. Sonra qərara gəldilər ki, dinc yolla həll eləsinlər. Deməli mənə hörmət eləyiblər. Nə qədər ki, yerimdə sakit oturmuşdum. Heç kəs məni saymırdı. İtin qurdun ayağına verirdilər, başımdan basırdılar. Elə ki gördülər, yox, ölməmişəm. Dünyanın gediş-gəlişini başa düşürəm. Onda məni hörmətə mindirdilər. Mənə belə hörmət lazımdır. Qoy lap qoşun göndərsinlər. Bir yaxşı-yaxşı fikirləş. Gör, bunun aqlı nə ilə qutara bilər? Hökumətlə hökumətli geləməyəcəksən ki. Mən belə hökumət tanımıram. Bugün mən elə hesab edirəm ki, əgər Azərbaycan teatrında, Azərbaycan mədəniyyətində 4-5 işıqlı sima varsa, istedadlar varsa, teatrımızı inkişafa doğru aparan sənətkarlar var idisə və varsa, onların ən birinci sırasında Adil İskəndərov durur. Mərd mərdana, birbaşa adam idi. Sözü düppədüzünə deyən adam idi. Böyük dağlarda alpinistlər fəhd eləyəndə zirvələrə ad verirlər. O zirvələr axıra qədər adı dəyişdirilmir. O zirvələrin adı qalır. Çünki oranı həmin adamlar fəhd eləyib. Adil İskəndərov zirvəsi dəyişmək qalacaq. Am buna əminəm, Allah onun ruhunu şad eləsin. Və arzu edirəm ki, Azərbaycan teatr və kino sənətində elə şəxsiyyətlərin sayı çoxalsın. Bəziləri indi sual da verirlər ki, yəni bunun davamçısı, adını daşıyıcısı varmı? Bəli, nəvəm olubdur. Adını qoymuşam Ədil. Ədil İskəndərov deməli yaşayır. Əkdiyi toxumun bəhrələrini görmək sənətkar üçün böyük xoşbəxtlikdir. Gənclərin cəfakeşi kimi Adil İskəndərovun səpdiyi toxumun cücərtiləri bugünə dək var verir.